Muhammed İbn Osman əmri nəql edərək deyir, atamın belə söylədiyini eşitdim. İmam əskərinin hüzurunda olarkən ondan ata-babalarından nəql edilmiş yer üzü qiyamət gününə qədər Allahın höccətindən boş qalmayacaq. Kim zamanının imamını tanımadan ölsə, cahiliyyət dövrünün ölümü halında ölmüşdür. Hədis barəsində soruşdular. İmam əleyhissalam buyurdu, bu bir həqiqətdir. Soruşdular, ey Allah Rəsulunun övladı, səndən sonra höccət və imam kimdir? İmam əleyhissalam buyurdu, oğlum Muhammeddir. Məndən sonra imam odur. Kim onu tanımadan ölsə, cahiliyyət dövrünün ölümü halında ölmüşdür. Bilin ki, onun qeybi olacaq. Bu müddət ərzində cahillər heyrət içində olacaq. Batil əhli həlak olacaq, zühur edəcəyi vaxtı təyin edənlər yalan söyləyəcəklər. Bir müddət sonra o zühur edəcək. Sanki mən onun başı üzərində əsən ələmləri və bayraqları görürəm. Şeyx Təbərsi İlamul Vəra səhifə 723. İmam Baqir əleyhissalam İmam Məhdinin əleyhissalam zühuru haqqında danışarkən buyurub. O qiyam edəndə Kəbəyə söykənəcək və 313 nəfər onun ətrafında toplaşacaq. Deyəcəyi ilk kəlmə bu ayə olacaq. Əgər imanınız varsa, bəqiyyətullah, Allahın sona saxladığı sizin üçün daha xeyirlidir. Hud 86. Sonra buyuracaq. Mənəm bəqiyyətullah, onun sizin üzərinizdə olan höccət və xəlifəsi canişini. Onu salamlayan hər bir kəs belə deyər, Əssəlamu əleykəyə bəqiyyətəllahi fi ərzi. Salam olsun sənə, ey Allahın yer üzündə sona saxladığı. Nurus Səqəliyin təfsiri cild 2 səhifə 392 hədis 194